Salam hörmətli tamaşaçılar, ölkədə və dünyada baş verən ən son xəbərlərlə studiyada Jalə Bayramlıdır. Əvvəlcə günün əsas xəbər başlıqlarına qısa nəzər salaq. Sarkisyanın hərbi cinayətkar kimi tanınması üçün 100 min səs petisiyasının təqdimatı olub. Qiymətli kağızlar üzrə Dövlət Komitəsi Azərbaycan Dövlət İqtisad Universiteti ilə əməkdaşlığa başlayır. Su təchizatı sahəsində şəffaflıq artırılır. Qadınlar niyə işə qoşulur? Strateji Diyaloq İnstitutu hazırladığı hesabatda bunun səbəblərini araşdırıb. İndi isə daha ətraflı. Cəbhədə gərginlik davam edir. Erməni silahlı bölmələri cəbhənin müxtəlif istiqamətlərində atəşkəs rejimini ümumilikdə 113 dəfə pozub, qarşı tərəf cavab atəşi ilə susdurulub. Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının nəzdində yaradılan işçi qrupunun mətbuat konfransı keçirilib. Tədbirdə QHT-lərdən ibarət işçi qrup tərəfindən BMT Təhlükəsizlik Şurasına müraciət üçün yaradılan Sarkisyanın hərbi cinayətkar kimi tanınması üçün 100 min səs petisiyasının təqdimatı olub. Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasının nəzdində yaradılan işçi qrupunun mətbuat konfransı keçirilib. Tədbirdə QHT-lərdən ibarət işçi qrupu tərəfindən BMT Təhlükəsizlik Şurasına müraciət üçün yaradılan Sarkisyanın hərbi cinayətkar kimi tanınması üçün 100 min səs petisiyasının təqdimatı olub. Konfransda QHT-lərə dövlət dəstəyi şurasının üzvü Azərbaycan Tələbə Gənclər Təşkilatları İttifaqının sədri Şahin İsmayılov çıxış edərək Azərbaycan Respublikasının prezidenti yanında qeyri-hökumət təşkilatları Dövlət Dəstək Şurasının nəzdində yaradılan işçi qrupunun 20 yanvar hadisəsində dünya ictimaiyyəti tərəfindən siyasi qiymət verilməsi haqqında petisiyanın aparılması istiqamətində görülən işlərdən danışıb. O bildirib ki, 19 yanvar tarixində Şuranın iclasında 20 yanvar hadisələri və Azərbaycanla bağlı həqiqətlərin beynəlxalq ictimaiyyətə çatdırılması üçün işçi qrupunun yaradılması qərarı alınıb və qrupa 17 qeyd rəhbəri daxil edilib. İsmayılov həmçinin 26 fevral Xocalı hadisələrində yaxından iştirak edən hazırki Ermənistan prezidenti Serj Sarkisyanın törətdiyi cinayətə görə cəzalandırılmasının vacib olduğunu diqqətə çatdırıb. 100 min imzanı toplamaqla yanaşı bizim Asif müəllim beynəlxalq sahədə görüləcək işlər barəsində biraz sonra daha geniş məlumat verəcək. 100 min imzanı toplamaqla yanaşı Ermənistan hökumət nümayəndələri və yaxud ki prezidentin müxtəlif xarici səfərlər zamanı onlara bu sahəsində müxtəlif sualların verilməsi, müxtəlif psixoloji hücumların siyasi təzyiqlərin göstərilməsini çalışılacaqdır. Məqsəd Azərbaycan cəmiyyətinin bu məsələyə həssaslığını eyni zamanda vahid mövqədə olmağını göstərməkdən ibarətdir. Təbii ki, kütləvi informasiya vasitələrinin nümayəndələrinin bu işə verə biləcəyi olduqca böyük töhfələr vardır. Və mən hər bir kütləvi informasiya vasitəsinin nümayəndəsindən xahiş edərdim ki, məsələni daim gündəmdə saxlamağa bizə köməkli göstərsinlər və bu məsələ daim gündəmdə qalaraq bizə imzaların toplanmasına və növbəti məqamlarda daha böyük və digər bu səpkili kampaniyaların aparılmasına yardımcı olsunlar. Daha sonra işçi qrupunun beynəlxalq sahədə məsul şəxsi Asif Əsgərli xarici ölkələrdə bu istiqamətdə görüləcək işlərin daha məqsədə uyğun olacağını diqqətə çatdırıb. Bildirib ki, bu təbliğat xarakterli işlərini görmək üçün petisiya ilə bağlı məlumatlar beynəlxalq təşkilatlara, başqa ölkələrdəki QHT fəallarına göndəriləcək. Biz əsas diqqəti yönəldəcəyik ki, bu imza toplama kampaniyasında təkcə Azərbaycan vətəndaşları, Azərbaycan insanları yox, xarici ölkənin vətəndaşları, o ölkənin qeyri-hökumət təşkilatının fəalları da ciddi şəkildə iştirak etsinlər. Yəni bu bizim işimiz kimi yox, bu bir yaxın səviyyəli bir hadisə olduğuna görə, belə deyək ki, bir yaxın səviyyəli bir cinayət hadisəsi olduğuna görə, təbii ki, həmin ölkələrin vətəndaşları da bu işə qoşulmalıdırlar və həmin petisiyalarda iştirak edir. Cəbir Məmmədov, Zahra Əmirova, Samir Paşayev, Səs TV. Qiymətli kağızlar üzrə Dövlət Komitəsi Azərbaycan Dövlət İqtisad Universiteti ilə əməkdaşlığa başlayıb. Məqsəd Ali Təhsil Müəssisəsində qiymətli kağızlar bazarı, onun məhsul və xidmətləri barədə maarifləndirmə işinin təşkili və tədrisinə dəstək verilməsi, o cümlədən yüksək ixtisaslı kadrların hazırlanmasıdır.
Bugün Azərbaycan Dövlət İqtisad Universiteti ilə Qiymətli Kağızlar üzrə Dövlət Komitəsi arasında təhsil, elm və təlim tədris sahəsində birgə inkişaf fəaliyyətinə dair anlaşma memorandumu imzalanıb. Tərəflər arasında bağlanmış müqavilənin prioritet məqsədi ali təhsil müəssisəsində qiymətli kağızlar bazarı, onun məhsul və xidmətləri barədə maarifləndirilmə işinin təşkili və tədrisinə dəstək verilməsi, o cümlədən yüksək ixtisaslı kadrların hazırlanmasında əməkdaşlıq etməkdir. Tədbiri giriş sözü ilə açan Azərbaycan Dövlət İqtisad Universitetinin rektoru Profesor Ədalət Muradov bildirib ki, maliyyə sisteminin mühüm sahəsi olan qiymətli kağızlar bazarı hökumətin hər zaman diqqət mərkəzində olub və bu sahədə mütərəqqi tədbirlər həyata keçirilib. Bizim universitetimizdə həyata keçirdiyimiz tədbirlərin bircə məqsədi var. Məqsəd ondan ibarətdir ki, bizim tələbələrimiz müasir biliklərə yiyələnmişsinlər. Gələndikləri, bilikləri mühəndiklərə tətbiq edə bilsinlər. Bu baxımdan bizim praktikanı yaxşı bilən mütəxəssislərlə ünsiyyətimizə, onların tövsiyəsinə, məsləhətinə ehtiyacımız var. Daha sonra çıxış edən qiymətli kağızlar üzrə Dövlət Komitəsinin sədri Rüfət Aslanlı qeyd edib ki, ölkə iqtisadiyyatının inkişaf dinamikasının artdığı şəraitdə bu cür anlaşma memorandumlarının imzalanmasının gələcək üçün böyük perspektivlər ola bilər. Tədbirin sonunda iştirakçıları maraqlandıran suallar cavablandırılıb, müəyyən tövsiyələr verilib. Jalə Bayramlı, Elton Məmmədov, İsa Məmmədov, Səs TV. Su elektrik təchizatında və eləcə də həmin təchizatlara aid qurğuların quraşdırılmasında təəssüf ki, arzuolunmaz hallar meydana çıxır. Bu fikirlər su təchizatı sahəsində şəffaflığın artırılması mövzusunda keçirilən dəyərli masada səsləndirilib. Bu gün Şəffaflıq Azərbaycan Korrupsiyaya Qarşı Mübarizə İctimai Birliyinin təşkilatçılığı ilə su təchizatı sahəsində şəffaflığın artırılması mövzusunda dərmi masa keçirilib. Tədbiri giriş sözü açan birliyin icraçı direktoru Rəna Səfərəliyeva ölkəmizdə bu sahələrdə aşkarlanan korrupsiya hallarının qarşısının alınması istiqamətində tədbirlər görüldüyünü qeyd edib. Diqqətə çatdırılıb ki, su, elektrik təchizatında və eləcə də həmin təchizatlara aid qurğuların quraşdırılmasına təəssüf ki, arzu olunmaz hallar meydana çıxır. Məhz bu məqsədlə biz vətəndaşlarla maarifləndirici işlər aparır, korrupsiya hallarının qarşısının alınması üçün tədbirlərimizi həyata keçiririk. Daha sonra çıxış edənlər Azərsu, Açıq Səhmdar Cəmiyyətinin mətbuat katibi Anar Cəbrayıllı, Bakı Elektrik Şəbəkə Açıq Səhmdar Cəmiyyətinin nümayəndəsi Tofiq Abdullayev Azərbaycanın bütün bölgələrində fərdi evlərdə sayğacların quraşdırıldığını, əhalinin su, elektrik təchizatının təmin olunduğunu bildirib və bu yöndə müsbət irəliləşlərdən bəhs ediblər. Müstəqil ekspert Ələkbər Ağasıyevin sözü gedən sahələrlə bağlı fikirlər dinlədikdən sonra fikir mübadiləsi aparılıb. Cabir Məmmədov, İntizarı Məmmədova, Orxan Elxanlı, Səs TV. Tərtər sakininin maraqlı məşğuliyyəti var. 72 yaşlı Rav Həsənzadə 60 ildən çoxdur ki, qədim və nadir nüsxəli kitablardan ibarət kolleksiya topluyor. Evindəki otaqların birində yaratdığı kitabxanada 11 mindən çox kitab var. Tərtər şəhər sakini Rauf Həsənzadə 60 ildən çoxdur ki, qədim və nadir nüsxəli kitabların kolleksiyasını toplamaqla məşğuldur. Həsənzadə son 30 ildə şəxsi kitabxanasını daha da zənginləşdirib. Evindəki otaqların birində yaratdığı kitabxanada 11 mindən çox kitab var. Kitabları həmişə mənim marağımdır. Mənim kitabxanamda, məktəbdə oxuduğum vaxtı, aldığım kitablarda düyünə qədər məndən bir adım deyil. Mənim kitablarım üçün. 11 minə qədər məndə o kartotekası var, oradan onun qeydiyyəti də var. İndi ondan sonra da, sonradan da xeyli kitab əldə eləmişəm. Bu kitablar əlav xüsusi Azərbaycanın tarixinə, Türkiyənin tarixinə aid olan kitablardır. Sonra bir də ki, Səvid hakimiyyətinin, Komünist Partiyasının son günlərini işıqlandıran belə kitablardır. Deməli, lazım olan kitablar.
72 yaşlı rayon sakininin şəxsi kitabxanasında 3 əsrə yaxın yaşı olan kitablar, qədim əl yazmalar, müxtəlif əsrlərdə çap olunmuş nadir nüsxəli ədəbiyyat nümunələri mühafizə olunur. Bundan başqa vaxtilə Rusiya çarı 1. Nikolayın kitabxanasında olmuş, 1834-cü ildə çap edilmiş kitab da Rauf Həsənzadənin kolleksiyasında yer alır. Nadir qədim kitablar da var, üç əsr bundan qabaq çıxmış kitab da var. Sonra böyük Rus İmperatoru Nikolayın, 1. Nikolayın kitabxanasında 1834-cü ildə çıxmış kitablar var. Sonra Rus tarixçisi Karamzinin 1819-cu əsrdə çıxdığı deməli tarix Rus İmperatoruna həsr elədiyi kitabları var. Sonra xeyli çoxdur kitab olur. Rauf Həsənzadənin sözlərinə görə kitabların çoxunu Rusiyadan alıb və əksəriyyəti az nüsxə ilə çap edilənlərdir. Birinci Dünya Müharibəsini şərh edən kitablar var ki, Rusiya və Almanya çalışırdı Türkiyəni hansı öz tərəfinə çəksin. Çox maraqlı yazışmalar başqa. Sonra ermənilərin hadisələri, 15-ci ilin hadisələri, başqa-başqa hadisələr. Ona aid olan xeyli kitablar var, Amerikanın arxivçiləri yazdıqları kitablar. Bunlar hamısı ermənilərin yazdığı öhdanı, onlar rədd edirlər. Faktik olaraq orada Türklərin genosidən məruz qaldığını göstərir. Bir Rus polkovnikə qarşıda qulluq edən Teodofilovun onun memuarları var. Qarşıda ermənilərin Türklərə qarşı, Türklərə qarşı törətdiyi cinayəti orada bundan tüp bir pədici bir mənzərəni orada şüklandırır ki, bunlar nə qədər qəddar, nə qədər deməli, amansız insanlardır. Rauf Həsənzadənin kitabxanasından rayon sakinləri, müəllimlər, hətta təqaüdçülər də istifadə edir. Ancaq gənclərdə mütaliəyə marağın olmaması onu narahat edir. Maraqlama əlaqsız, elə bu pensiya yaşlı adamlardır, onlarla söhbətlərimiz olur. Bir də tarix müəllimləri, hansıları ki, bəzən görürsən, hərəsi bir sənət lazım olur ya tarixi hadisə daha məktəbdə işıqlandırmaq istəyirlər, onlar müraciət edirlər. Kitabxanadan ki, məsələ belə pay, hədiyə kitablar verirsiniz? Vaxtı ilə olub, bəli. Onda indi deyirəm ki, səhv eləmişəm. Kitabxanadan kitab vermək olmaz. Çünki öpəlik ki, bir ensiklopedik 30 tonluq deməli yığınlar 13-ü qalır. Özə çox lazımı olan bir ensiklopedik yığın. Aparırlar, bəli qaytarırlar. Ona görə də daha həmişə təlif edirəm. Kitabın ördü yoxdur. Buyurun, gəlin, oturun. Tanışalı lazımdırsə bir yerdə Artıyoloji fikirlərimizi araşdırın. Cəmilə Səfərova, Şamxal Cəlloğlu, Fəzail Səfərov, Səs TV, Tərtər. Əskərli kənd sakinlərinin böyük əksəriyyəti meyvə tinkçiliyi ilə məşğuldur. Uzun illərdir kənd sakinləri əsas gəlirlərini ağac yetişdirməklə qazanırlar. Bu kənddə yerləşən təsərrüfatlardan paytaxt və respublikanın müxtəlif rayonlarına, o cümlədən xarici ölkələrə hər il 1 milyona dək tink daşınır. Ölkədə meyvə tinklərinə olan əsas tələbatı bu sahədə son illər ən çox təcrübə qazanan Tərtər rayonu ödəyir. Dədə-baba məşğuliyyətlərini yaşadan tərtərlər rayonun adını meyvə tinkçiliyi sahəsində də məşğullaşdırmağı bacarıblar. Xüsusilə rayonun Ələsgərli kəndi bu sahədə şöhrət qazanıb. Kənddə təsərrüfatların yarıdan çoxu tinkçiliklə məşğul olur. Buradakı təsərrüfatlardan paytaxt və respublikanın müxtəlif rayonlarına, o cümlədən xarici ölkələrə hər il 1 milyona dək tink daşınır.
Adətən payız, oktyabr, noyabr ayları, bir də fevral-mart ayları daha sərtdir. Satış üstündə elə alış üstündə. Siz neçə ildir tinsiliklə məşğulsunuz? Ümumiyyətlə tinsilik Azərbaycanda ən geniş yayılmış ərazidir, Tərtərəvən əvəzkəri kəndi. Amatın əsas qazancı bundandır da? Əsas gəlir sahəsi bura, bu sahədir, tinsilikdir. Yəni demək olar ki, Azərbaycanda yetişən bütün meyvə sortları burada becərilir. Tinçlikdə müxtəlif növ ağac kolları yetişdirilir. Buradan Qubaya alma, Xaçmaza şişburun xurma, Lənkəran Astara bölgəsinə Gavalı və Göyçə, Ağdaş zonasına xurma ağacı şitilləri aparılır. 50 hektar ümumi bu üç kənddə tinçliklə məşğul olan əhalimiz var. Əhalinin böyük əksəriyyəti bu şəhərdə. Bəli, bəli, böyük əksəriyyəti hardasa bir 70% bəli. Müxtəlif növ ağaclar yetişdirilir onunla bağlı. Bəli, çərdəhlilər var, tumlular var, ondan sonra dekorativ ağaclarımız var. Hər bir sortdan varımızdır bəli. Tələbat necə gəlirlər, alırlar? Gəlirlər, bəli. Respublikanın bütün əksər rayonlarından demək olar ki, Qubadan tutmuş düz Qazağa, Toğuza qədər, Ağcabədi, Beyləqan, Masallı, Lənkəran hamısı gəlir, meyvə ağaclarını buradan alırlar. Qeyd edək ki, bazarlardan fərqli olaraq bu cür təsərrüfatlardan ağac almaq daha ucuz başa gəlir. Müxtəlif növ ağac kollarının qiyməti 1 manatdan başlayaraq 10 manata qədər dəyişir. Cabir Məmmədov, Şamxan Cəlloğlu, Fəzal Səfərov, Səs TV, Tərtər. Qərbi Avropadan işidə qoşulan qadınların sayı artmaqda davam edir. Strateji Diyaloq İnstitutu hazırladığı hesabatda bunun səbəblərini araşdırmağa çalışıb. Nəticələr isə onu deməyə əsas verir ki, ekstremistlərə qoşulan bir çox qadın həqiqətdə həyatlarının necə olacağını təsəvvürlərinə gətirməyiblər, lakin artıq geri qayıda bilmirlər. Qərbi Avropa ölkələrindən olan təxminən 550 qadın İslam Dövlət Terror Təşkilatının sıralarına qoşulub. BBC-nin xəbərinə görə Strateji Diyaloq İnstitutu hazırladığı hesabatda bunun səbəblərini araşdırıb. Hesabatın müəllifləri sual verirlər. Nə üçün bəzi qadınlar hər şeyi atmağa və silahlılara nəzarəti altında olan ərazilərdə yaşamaq üçün canlarını təhlükə qarşısında qoymağa hazırdırlar. Buna əsas səbəblər arasında şəxsi sarsıntılar və dırnaqarası cihadçıya ərə getməyi arzusunun olduğu bildirilir. Araşdırma nəticələri onu deməyə əsas verir ki, ekstremistlərə qoşulan bir çox qadınlar həqiqətdə həyatlarının necə olacağını təsəvvürlərinə gətirməyiblər. Lakin artıq geri qayıda bilmirlər. Bu arada IŞİD terror təşkilatına məxsus silahlılar İraqın Mosul şəhərinin Əl-Rəşidiyyə rayonunun 30 sakinini oğurlayıblar. IŞİD silahlıları həmin sakinləri Kürdlərin peşmərkə qüvvələri ilə əməkdaşlıqda ittiham ediblər və onları naməlum istiqamətdə aparıblar. Cəmilə Səfərova, Səs TV. Hörmətli tamaşaçılar, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Daim yenilənən xəbərləri sestv.asiya.saytlarından izləyə bilərsiniz. Sağ olun, salamat qalın.